bacı qardaş, mən, bacım, qardaşım Rusiya Federasiyasında ən kiçiyi Azərbaycanda doğulub. Orada yaşamışıq uzun müddət, sonra Bakıya göçmüşük. Təhsilimi Bakıda davam etdirmişəm. Çox güzel. Gülşən, bu vaxta qədər xeyli müddət musiqinə məşğul olmuşsunuz, amma çox maraqlıdır ki, O Səs Türkiyə qədər sizi heç kim tanımırdı. Səbəb nə idi? Niyə seçilə bilmirdiniz, tanıla bilmirdiniz? Bilirsiniz, yəni bu sir deyil ki, Azərbaycanda yəni heç bir dayaqsız, heç bir maliyyə vəsaiti olmadan tanınmaq çox çətindir. Çox çətin bir şeydir. Amma baxmayaraq, mən konsertlərdə, dövlət tədbirlərində iştirak etmişəm. Amma nədənsə məni O Səs Türkiyədən sonra tanıdılar. Hal-hazırda heç yəndə işləmirəm. Təəssüflər olsun ki, bəzi səbəblərdən opera balet teatrında da problemlər yaratdılar mənim üçün. Məni oraya yaxın bıraxmadılar, belə kobud desək. O Səs Türkiyəyə qədər idi? Qədər, qədər. O Səs Türkiyəyə qədər. Mənə rol vermişdilər opera balet teatrında, Puccini'nin Bagem operasında Müzetta obrazını canlandıracaqdım və Gülçöhrə obrazını Aşınmalı'nın operettasını, Üzeyir Hacıbəylinin Gülçöhrə obrazını canlandıracaqdım. Amma çox təəssüflər olsun ki, bəzi səbəblərə görə, heç mən bilmədiyim səbəblərə görə məni oradan uzaqlaşdırdılar, heç mən rolumu oynamadan. Biz artıq bilirdik ki, biz oranı tərk edəcəyik. Çünki 4 Azərbaycanlını, yəni ki, Gökhan və Hakan qardaşlarının qrupasında 85-90-a yaxın insan vardı. Onlar 6-lığa bölmüşdülər. 4 Azərbaycanlı var idi ümumi onların qrupunda. 4 Azərbaycanlını 6-lıq qrupa salıb, 2 dənə Türk, 4 Azərbaycanlı, 6-lıq qrupa, fərqli-fərqli yəni ki, tərzlər. Yəni, bu qeyri-profesionallıq, qeyri-profesionallıqdan da əlavə bilinçli bir şey idi. Yəni ki, öncədən planlaşdırılmış bir şey idi. Biz artıq o qrupa düşəndə və bir ay əvvəl bizim videolarımız silinəndə, çox baxış sayı alan videolarımız YouTube-dan silinəndə, Acun Media tərəfindən, artıq biz bilirdik ki, yəni burada nəsə düz getmir. Yəni, artıq mən reportajda da onu qeyd etdim ki, onlar sual verdilər mənə ki, ən çox hansı performansınız, 3 əsər oxudunuz, hansı performansınız Azərbaycanda sevildi? Dedim, Sarı Gəlin. Çünki Sarı Gəlin Azərbaycan xalq musiqisinin tacıdır. Bilirsiniz, bu çox, necə türklər demiş ya, saçma. Yəni, bu çox, necə deyim, zid bir şey. Çünki Acun Media bütün Türkiyə demək deyil. Əgər elə olsaydı, türk xalqı belə bizə qarşı sözlərini deyərdilər. Amma elə deyil, türklər belə dedi ki, çox böyük haqsızlıq. Tək bizə yox, Azərbaycanlı, İranlılar vardı orada çıxarılan, çox güclülər. Yəni, bilirsiniz, Acun Media bütün Türkiyə demək deyil. Ona qalsa, məni ora qeydiyyata keçirdən özü türk vətəndaşı, Akın Mahmud. Yəni, o yaxşılığı edən, o sürprizi mənə edən türk vətəndaşı. Onlar bizim qardaşlarımızdır. Yəni, bunu dedim və sizə də bir şey deyim, bunun sübutu bizim Akın Mahmudla mənim eyni ortaya qoyduğumuz proyekt Azərbaycan və Türkiyənin qardaşlığı. Yəni, bu olacaq bir sürətdə Acun Media və türk xalqı tamam fərqli bir şeylərdir. Yəni, Acun Media bütün Türkiyə demək deyil.